Hatta bir gün alimlerden birine biri gelip sual verir. Bir il bundan qabaq doğulmuş evladı var. Sual verir ki, bir il bundan qabaq evladım doğulub, dünyaya gəlib, onun tərbiyəsi ilə mən necə məşğul olum? Alim cavabında deyir ki, sən bir il gecikmisən. Ona görə övlad tərbiyəsi, övlad üçün ən gözəl tərbiyə elə həmin evdə ana atanın öz halıdır. Yəni bunu bilin, qardaşlar. Hal dili ağız dilindən daha güclüdür. Bir var insan, yəni insanda iki növ dil var. Bir var ağız dili bildiyimiz, bir də var insanın hal dili. Yəni insanın özü, insanın əxlaqı, davranışı, insanın yaşayış tərzi. Bu insanın yerinə danışan hal dilidir. Bu ağız dilindən qüvvətli. Ona görə evdə övladlarının salih olmasını istəyən valideyn gərək özü salih olsun. Övladının yalan danışmasını istəməyən valideyn gərək özü yalan danışmasın. Çünki Allah Azza və Cəllənin rəhmətindəndir ki, övlad elə bir varlıqdır ki, istər oğul, istər qız. Onlar ana-ataya bağlı olurlar. Yəni oğul üçün atadan, qız üçün anadan ideal kəs yoxdur. Biz bunu həmin uşaqların davranışlarında da görürük. Ona görə görsən ki, oğlan uşağı həmişə başlayır atasını təqlid etməyə. Danışığında, oturuşunda, duruşunda, hərəkətində özün daima atasını oxşadır. Geyimində və s. Qız uşağı da anasına. Yəni, övlad üçün atadan idealı yoxdur. Ona görə valideynin borcudur ki, xüsusən ata öz oğluyla, ana öz qızıyla gərək dost ola, yaxın ola. Ona görə alimlər deyirlər ki, övlad tərbiyəsi əsasən üç səbəb. İbn-i Cəvzi Rəhməllah deyir bunu. İlk 7 ilində valideyn övladı ilə oynayır. Yəni, doğulandan 7 yaşına çalır. Yəni, övlad ana atanın şahıdır. Nə istəyir, olur. Sonra ikinci, yeddinci ildə, yəni 7 yaşından 14 yaşına can, valideyn övladının müəllimidir. Daim onu öyrətməlidir. Ona görə şəriət də məhz namazı 7 yaşından əmr edir. Hətta dünyəvi məktəblər belə 7 yaşından başlayır. Çünki 7 yaş elə bir yaşdır ki, təmyiz yaşı sayılır. Biri var ərkənlik yaşı. Bir də var təmyiz yaşı. Təmyiz yaşı adətən 6-7 yaşdan sonra başlayır. Təmyiz yaşı nədir? Artıq insan, uşaq ərkənin yaşına çatmıyor. Amma ona olunan xitabı anlayır, başa düşür, ayıra bilir. Buna təmyiz deyirlər. Ona görə 7 yaşından sonra valideyn öz övladının müəllimi olmalıdır. Ona öyrətməlidir. Ədəb, ərkan, ona təhsil, təlim verməlidir. Və ən gözəl təlim üslubu da bayaq dediyim kimidir. Valideynin öz əxlaqı, öz davranışı, öz ədəbi, öz halı ən böyük tərbiyədir. Yəni, sən evində azan verirsənsə, o azanı dinləyən uşaq bir dəfə, 5 dəfə, 10 dəfə azanı əzbərləyəcək. O uşağı azanın sözlərini yazıb, öyrətməyə ehtiyac yoxdur. Əgər ata yemək yiyəndə sağ əllə yiyir, yiyəndə bismillah, qutaranda əlhamdülillah deyirsə, uşaq bunu götürüb tətbiq edəcək. Ona görə yaxşıdır ki, bu cür zikirlər ki var, səhər duranda, paltarı geyinərkən, taharətə gedərkən, çıxarkən və s. Bu zikirləri valideyn xüsusən evdə səsdə eləsin. Ki, qoy uşaq eşitsin, qoy uşaq öyrənsin. Bir dəfə, 5 dəfə, 10 dəfə uşağın yaddaşı güclü olur. O, valideynin dilindən götürür. Ona yazı verməyə ehtiyac yoxdur. Və üçüncü, yedinci il, yəni 14 yaşından 21 yaşına canda gərək valideyn övladı ilə dost olar.
ilk 7 illikdə övladı ilə oynayır, onun kəfini çıxarır. İkinci 7-ci ildə ona təlim, tərbiyə, təhsil verir. Üçüncü 7-ci ildə valideyn övladı ilə dost olur. Və üçüncü 7-ci ildə baxın haradan başlayır? 14 yaşdan. 13-14 yaşdan. O uşağın keçib dövrü ki var. Həmin vaxt o övlad daha çox mühafaz dərsində anasına, atasına. Lakin ana atadan bu istiliyi görməyəndə həmin övlad istər qız olsun, istər də oğlan. Gedib çöldə özü üçün isti münasibət axtarır. Və bu da səbəb olur ki, Allah qorusun, həmin övladın ətrafına pis dostlar yıxılır. Yəni, əslində bunun səbəbkarı ilə valideynin özüdür. Və bu şeylərə riayət olunmalıdır və həmsinin dua edilməlidir. Dua edilməlidir ki, Allah subhanahu wa ta'ala, çünki elə şeylər var ki, yəni insan o şeyi öz əməlinə bağlamamalıdır. Yəni insan hidayəti və zəlaləti Allahdan görməlidir. Allah da istədiyini azdıran və istədiyini zəlalətə yönəldən. Bayaq dediyim şeylər onlar, qardaşlar, səbəblər. Müvəffəq edən Allahdır. Qul səbəblərdən yapışanda bu ehtiqatda olmalıdır. Yəni dəvənin ipini bağlayıb Allaha təvəkkül etməlidir. O Allaha təvəkkül olmalıdır. Sən hər şeyi öz bacarıqla bağlamamasan. Ona görə nə qədər peyğəmbərlər olub ki, onlar övlad cəhətdən yaramayıblar. Övladları itaatkar olmuyor. Və peyğəmbər olub yoldaşı itaatkar olmuyor. Peyğəmbər olub atası itaatkar olmuyor. Ona görə hidayət Allahdan. Bunlar səbəblər. Səbəblərdən tutunursan, lakin Allahla olan müamələni, rəftarı, Allahla olan zənnivi də yerində saxlayırsan. Və bilirsən ki, müvəffəqiyyət Allahdandır. Hidayət verən O'dur. Və daima Allahdan salih, yəni zürriyyətən tayyibə, pak zürriyyət diləmək lazımdır. Bunun üçün dua etmək lazımdır. Bayaq dediklərin əməli səbəblərdir. Dua özü də səbəbdir. Şəri səbəblərdəndir. Və biz də dua edirik ki, Allah Azəvə Cəllə bu işlər bütün valideynlərə yardım etsin. Allah Subhanahu wa ta'ala övladlarımızı salihlərdən etsin. Hamza Hüseyin də salih etsin. Allah sağlaşdırsın.